Göstərir radio. Adətən dünyada baş verən bir çox böyük dünyavi hadisələrdən sonra məlum olur ki, sən demə bu hadisələrin proqnozunu artıq verənlər varmış. Ya biz bunu araşdıranda qarşımıza çıxır, ya da ki biz bunu eşidirik kimdənsə. Təbii ki, burada astrologiya və ulduz falı, yəni astroloqların işi düşür də ortalığa. Düzdür, bunu öyrətdən insanlar var, xüsusilə də alimlər, amma elə qonşu ölkələri götürəndə, misal üçün Rusiya, izlədiyimiz Rusiya kanallarında və Türk kanallarında biz astroloji layihələrin şahidi oluruq. Həm də bunlara çox böyük üstünlük verilir. Həm söhbətim bu mövzuda da həddindən artıq maraqlı bir insandır. Belə deyim də, sapsız təsbihin sahibi. Yəqin ki, siz artıq bildiniz söhbət kimdən gedir. Yazıcı, jurnalist Həmid Hərizci. Həmid müəllim, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Sizi görməyimə çox şadam. Bilmirəm, enerji astrologiyaya aiddir ya aid deyil, amma mən həmişə sizdən çox gözəl enerji almışam. Və ümumiyyətlə, heç bilmirəm ki, siz bu enerjiyə inanırsınız, yox, amma bunu görəndən sonra bu Həmid müəllimin hər zaman əlindədir. Bunun indi sirri nədir, bilmirəm, Həmid müəllim hər halda individual özünə məxsus da açıqlayar yəqin ki, birazdan, amma bu məndə qalsa problem deyil. Yox. Okey. Astrologiyaya inanan insanlar hansı ağıl sinifidir? Bilirsiniz, gəlin yaxşı bir misaldan başlayaq da, belə canlı misaldan. Bizim söhbətlərimiz maraqlı olsun, həyatı olsun. Siz təsəvvür edirsiniz ki, Hicri qəmbəri 1313-cü ilin Səfər ayının 13-də doğulmuş bir insan var Azərbaycan tarixində ki, onun böyük xidmətləri olub bizim bu tarixdə. O kim olsa yaxşıdır, kim olsa Seyid Cəfər Pişəvəri. Bu doğulanda kəndin münəccimləri var idi qədim Azərbaycanda. Bunların kəndin münəccimi Mirdaman adlı bir nəfər idi. Mən bu xatirələri boşuna danışmıram. Pişəvərinin bacısı Suğra xanım 110 yaşında, yaxud 101 yaşında bu xatirələrini danışır. Mir Cəfər haqqında göyə baxır bu münəccim Mirdaman, deyir ki, bu uşağın ayağında nəsə xata var. Bu 7 il biz gərək bunu qoyaq xüsusi bir tərəziyə, o qədər də bu ağırlığında un qoyaq, məsələn, buğda qoyaq, düyü qoyaq, nə isə, bax, fikir verdiniz necə qədimdə Azərbaycanda kətlərdə münəccimlər olub, uşaqların ayın içində sizində doğulmağına fikir veriblər, nə ilə bağlı olub bu təqvimdə? Aha, hansı təqvimdən? Novruz təqvimdən. Aha, Novruz təqviminin sahibi kimdir? Sahibi Azərbaycan xalqı. Bizim ulu peyğəmbərimiz Zərdüşt peyğəmbər. Nə verir o təqvim sizə? Əvvəla o təqvim dünyada ən güclü günəş təqvimidir. Bu təqvim əvvəllər bu Zərdüştün yaratdığı bütün bu böyük bir irs olub edin. Onun belə şahı həmin təqvimdir. Ancaq bizim xalq bu təqvimlə işləmir. Mən isə yaxşı işləməyi bacararam. Özür mən deyim ki, bax, bu il 21 marta qədər fil ilidir. Fil ili başlayıb ötən ilin 21 martında. Düzdür, bizə nə üçünsə Çin təqvimini belə təqvim edir. O bizim mədəniyyətə heç dəxli yoxdur. Azərbaycan kimi bu şəmsi təqvim deyirlər buna da. Bir var Hicri qəməri, bir də var Şəmsi qəməri. Bu Şəmsi qəməri Zərdüşt təqvimidir. Arazın otayında indi də çox adam bilir, ancaq mən qədər inanmıram. Mükəmməl. Bəs martın 21-dən sonra nə ilə olacaq? Amma bu dəfə gəlir at ili. Ancaq bu təqvimin bir xüsusiyyəti var da. Məsələn, fil ilidir. Düzdür, fil ilidir. Bu təqvimin bir antisi də var. Əgər sən həmin il fil olmursansa, deməksən bunun əksi olursa. Necə fil olur? Fil kimi olmalısan da, və də xasiyyətin, ilqarın, olmadınsa olacaqsan pangalina. Pangalina məhz bu ötən il pangalinadan koronavirus yalandı. Ya sən filsən,
onda sağlamsan. Məsələn, Azərbaycan özünü fil kimi apardı bu müharibədə. Sağ baba bu utduq, fil ilində utduq. Hə. Və bu fil ilində gələ özünü fil kimi aparasın. Yox, aparmadınsa onun əksi olan, onun mənfi tərəfi olan pangolin olacaqsan. Pangolina da tarix göstərdi ki, Uxan bazarında pangolinadan o mikrob çıxdı, yayıldı. Bax, bu bizim təqvimin nə qədər mükəmməl olduğunu göstərir. Yəni, demək, ötən bu ilə 21-nə qədər fil ilidir, hələ ki. Kim gec qalıbsa, misal üçün, hələ qarşıda 2 ay var. Bu 2 ayı da özünü fil kimi aparsa, özünüzü mən düşünürəm ki... Özünüzü şafaq edirsə, mən inanıram ki, Azərbaycan özünü fil kimi apardı. Müharibə, müharibə də bizim qələbəmiz. Bir kütlə var ki, məhz astroloji proqnozlarla yaşayır. Yeməyi belə, hətta yəni, nəfəsi belə, yəni o proqnozlara görə alırlar. Yəni bu, misal üçün, doğum xəritəsi deyə bir şey var da, yəni doğum xəritəsi çıxardırlar. Ruslar ona natalni, astroloji, natal. Yaxşı, hansı argumentlərə əsasən alimlər sərt tənqid edir bu elmi? Əvvəla kim bilir ki elm bu elmi? Kim bilir ki bu elmi? Bu çox çətin bir elmdir. Bəli. Bütün münəccimlik, astrologiya sizə asan gəlməsin. Yox, mənə asan gəlməsin. Yox, özə indiki dövrdə avtomatlaşdırılıb, bilirsiniz də bu bilgisayarlar, bilgisayarlar da qoyurlar orada. Məsələn, ulduzların paradı. Ulduzların paradı bilirsiniz də çox ciddi bir məsələdir. 21 dekabr 2012-ci ildə də güya ki, bütün bax, ulduzları yığılmalıydılar. Ulduzların paradı bilirsiniz nədir? Seyirli xalat filmində baxmışsınız. Bəli. Orada bir yer var, deyir, qüdrətli xan sahibləri, qüdrətli xan sahibləri, göyün 7-ci qatında çayvan, ütərid, mürrix və nahid ulduzları taxt tacımıza, saltanətimizə qarşı qorxulu vəziyyətdə asılıb qalıblar. Bax, demək, paraddadılar. Ulduzlar belə parad kimi yığılır, bax, bunların yığılmağından çox mənalar çıxarmaq. Ağıllı adamlar indi mənim kimi işini bilən, biz bilirik də, belə işte. Mən sizə gördünüz, danışdım pangolinanı, mən sizə danışdım fili. Nə qədər uyğundur bizim bu ilimizə. Əvvəla filini də biz qələbə çaldıq. Əvvəla filini də biz özümüzə elə fil kimi də apardıq, zərdüş necədir, qorxmadı. Və fil surəsi də var Quranda, o da nə deyirdi ki, göydən daşlar yağacaq düşmənin üstünə qələbə çalıb. Gördünüz neçə, bir tərəfdən Quran bizim qələbəmizi açırdı, bir tərəfdən Zərdüştün açdığı. Bə bu qələbələr çoxdan, hələ ulu babalarımız, Zərdüş kimi olsun, Peyğəmbərimiz olsun, müqəddəs kitablarımız, artıq o dövrdə bu magistral yolları görən insanlar olub. Peyğəmbərimiz Məhəmməd kimi və yaxud digər bizim Peyğəmbərimiz Zərdüş kimi. Və bunun boşuna deyil, bunun təqvimi var. Yəni ki, onlar elə, bunun Quran-ı Kərimi var, 105-ci surə, bunlar hamısı var. Və bu göstərir ki, Azərbaycan xalqının, bax, bugünkü hətta qələbəsini də mən deyərdim ki, ulduzlar çoxdan təyin etmir. Belə insanlar var ki, onu görür, qabaqcadan görür. Məsələn, mən görürdüm. Mən qabaqcadan görürdüm, mən çox... Bəzi şeyləri qabaqcadan görmək, bilmək, hiss etmək narahat etmir sizi? Yox, mən narahat edilmir. Biraz bilirsiniz, sadə olmalısan. Çox yaradıcı adam olmaqdan ötürü. Yaradıcı insan sadə olmalıdır, çox bilikli olmalıdır, təklikini qorumalıdır, öz tənhalığını qorumalıdır. Çünki bu, Allahla bəndə arasında gedir. Bilirsiniz, burada üçüncü adam yoxdur. Ümumiyyətlə, ciddi işlər Allahla bəndə arasında gedir. Söhbətin də ünvanı Allah Taaladır. Əsl söhbət eləmək istəyirsənsə, sən yar yoldaşma nə danışacaqsan ki, sən Allaha danış, ürəyindəkilər. Bax, mən deyirsiniz gələcəyi görmək. Gələcəyi onun üçün mən gördüm ki, çünki mən həmişə uca nöqtəyə, bir nöqtəyə, Allah Taalaya öz sözlərimi deyirəm, onunla məsləhətləşirəm. Məsələn, mənim göz yaşım bəndə üçün deyil, Allah üçündür. Mənim fikirlərim, arzularım, mən Allaha müraciət edirəm, Allah. Qurban olum sən. Bax, mən bu qənaətə gəlmişəm. Nə deyirsən sən? Bax, bu... İşarələr? Yox, işarələr deyil. Allah Taala sözsüz ki, sözlə danışmır. Allah Taala işarələrlə danışır insanlar. Rəmzlərlə danışır. Sən tək ünvanlan ona doğru. O səninlə danışacaq. Ancaq hansı dildə, sözsüz ki, rəmzi bir dildə bu münəccimliyin əsasıdır. Həmid müəllim, insan taleyi öz əlindədir, dəyişə bilir, yoxsa alın yazısı nədirsə, yəni odur. Və mən bu sualın cavabını bilirəm. Mən bu sualın cavabını bilirəm, özüm üçün təbii ki. Amma istəyirəm sizdən də eşidim.
sözsüz ki insanın ixtiyarı Allah Taala'nın, Allah'ın ixtiyarıdır. Ancaq Allah Taala sənə necə baxır? Sən Allah'ın istəkli bəndəsisən, yoxsa sən hardasa belə çoxlarından birisən? Allah'ın sevimli seçdikləri olur. Bu Qur'an-ı Kerimdə var. Allah özü onları. Əgər o yanlış yoldadırsa, elə Allah Taala onu yanlış yoldan da aparır. Əgər o düz yoldadırsa, onu düz yoldan aparır. Mən ümid edirəm ki, bax, müəyyən işləri bildiyimə görə öncə görməliyi çox sevirəm və mənə bu təqvim, Zərdüşt təqvimi çox kömək edib. Bu təqvimi bilmək lazımdır. Bunu tək özünüz üçün bilmirsiniz də, başqaları üçün də bilirsiniz. Yəni, sizə yaxın olan, doğma olan, dost tanış üçün də. Bu... Ya, adətən kimsə deyir ki, məsələn, mən özümə deyirəm ki, məsələn, mən bir sizlə yazıçıyam, şairəm. Mən sizə bilim nələr baş verir. Özüm üçün ilk növbə. Mənim ən böyük sifarişim özüm üçün. Mən heç vaxt başqaları üçün sifariş yerinə yetirməmişəm. Yo, təbii. Mən heç kimin falına baxmamışam indi. Yo, yo, təbii, bilirəm. Yo, yo, o barədə demirəm. Məsəl üçün də ailə üzvlərinizmi deyim, yaxud tutalım elə mən. Biz neçə illərdir bir-birimizi tanıyırıq. Mənim sizə çox böyük hörmətim var. Ailənizə də, oğlunuzu da çox istəyirəm. Məsəl üçün mən özümlə bağlı bəzi əgər qabaq planlarımı bilmək istəyirəmsə. Məsəl üçün siz bunu artıq məndə görürsünüz, yoxsa biz bir müəyyən bir söhbətlər eləməliyik, ondan sonra biləcəksiniz. Yox, birdən yox. Nə hiss edirsiniz? Yox, mən biraz... Onu bax bilmək istəyirəm. Mövzəyə girmək lazım. Mövzəyə girmək. Yox, əvvəl o qarşısında oturan adamın enerjisini qiymətləndirməlisən. İkinci, biraz onun metafizikasına girməlisən. Biraz onu nəsə tanımalısan. Yəni, bir onun... Yüklənmirsiniz. Yox, axı mən axı özümlə məşğul. Özünüz də dediniz. Yox, bilirəm. İşinizdə siz, gücünüzdə siz. Yəni mən sizi əstəğfurullah. Mən özgə adamlarına axı, özgə adamlarına. Amma bəzi şeylərə siz daha həssas. Mən sizin o enerjinizi, o gücünüzü hiss edirəm də. Bu sizi incitmir. Yəni yorulmursunuz. Demirsiniz ki, niyə mən hiss edirəm bunu daha çox? Niyə mən fərqlənirəm? Yox, bilirsiniz, bir dəstə adamlar var ki, çox bilikli olurlar. Məsələn, Heydər Cəmal var idi, Azərbaycan. Məsələn, fəlsəfəsinin son sözü, ümumiyyətlə, post-sovet məkanının son filosofu. Məsələn, mən ondan çox yaxşı münasibətlərim var idi. O mənə həmişə deyərdi ki, gələcəyə baxaq bir də. Məsələn, Heydərlə biz ikimiz xoşlayırdıq gələcəyə. Buna deyilər mükaşifə, burada keşf edirsən. Məsələn, mən gələcək haqqında siz deyim ki, Hacı İsmail olub, məşhur Qutqaşında, bu Kürdəmirdə. Şeyh Şamilin yəni yetirməsidir Şeyh Şamil bütün qazavat. Məsələn o mükaşifədə heç hələ bir Şeyh Şamil olmayanda 1817-ci ildə Bağdadda bir Tahir Süleyman aldı bir ekstrasensdən baxıblar gələcəyi, görüblər ki, gələcəkdə qazavat olur, Şeyh Şamil olacaq, Cəmaləddin olacaq. Eynə də kim olub ki bildim, bu? Hə, bu durum gəlib sonra Kürdəmirə heç getməyib o Yaraq kəndinə, Yarağı kəndi. Kim Şeyh Şamil oradan çıxıb, sonra o Hacı Məhəmməd oradan olur. Və birdən-birə oradan adamlar gəlirlər, bunu tapıblar. Biri deyib ki, mən Cəmaləddinəm, biri deyib ki, mən Yaraqıkən. Bu çaşıb ki, axı mən 1817-ci ildə Bağdadda mənə Tahir Süleyman adlı bir ekstrasens demişdi ki, belə bir insanlar var, siz qazavat başlayacaq, biri Şeyh Şamil olacaq. Şeyh Şamil öz xatirələrində bunu yazır. Yazır ki, öncədən demişdilər ki, öncədən demişdilər nə olur. Bütün böyük işləri öncədən görənlər olur. Martın 21-nə kimi filik, martın 21-dən sonra at ilə. Antitotemi də var da. At olmasan kim olacaqsan? İt. Yox, nə? Ulaq. Ulaq. Hə, bu daha pisdir ki. Hə, baba belə. Bu il belə olacaq. Ya sən atsan, yəni köhlənsən, yürürsən, qədim padşahlığın əlaməti nə idi? Ayğırlar padşahın əlində olur. Məsələn, Pənah xanın əlində ayğırlar, Qarabağ atlarının ayğırları Pənah xana əlində prognoz verilir, amma seçim yenə də bizdədir. Hə, yəni sənin əlində ixtiyar olmalıdır. At kimi güclü olmalıyıq və ya ulaq kimi. Ya kim at olmasan bu ildə, yəni ki, üzümüzə gələndə bu ildə martın 21-dən. Bizim təqvimimiz martın 21-dəndir. O, bildim, onu bilirəm. Bizə o Çin təqvimini indi gətirirlər, nə onun bizə dəxli yoxdur. Bizim öz təqvimimiz var, mükəmməl təqvimdir. Bugün Moskva, Kreml. Şəxsən Putin özü də Tamara Globanın, hələ Pavel Globanın dediklərini, yəni Zərdüşt təqvimində hərəkət edirlər və bir çox məxfi işlərdə çox ciddi istifadə olunur. Xüsusən bu, orada o
ildir de o sikil. Bizi çok detallara gelmeye, hırdalamaya bunu. Məncə də. Ha, anda deyirəm, demək istəyirəm. Mən düşünürəm ki, əsas mesajları verdik. Ha, əsas verdik və inşallah mənə elə gəlir ki, bu at ilində sözsüz ki, biz hamımız gəlir küfrəyək. Qarabağ atları olaq, bax belə deyim. Aha. Çünki bizim Qarabağ atlarımız var, Qarabağ ilxısı var. O ilxının da nüvəsi kimdən? Pənah xanının ilxısı olub da. O Qarabağ atları ki, bütün dünyaya səs salır. Eyni zamanda bilirsiniz də, hər il İngiltərədə kraliçanın yəni orada təşkil etdiyi bir yarışda bizim Qarabağ atları da nümayiş olunur hər dəfə. Bu təbii ki, sərhəd qoşunları tərəfindən, yəni təqdim olunur. Həmid müəllim, gəldik təsbihsiz sapsız təsbihə. Sapsız təsbihə. Buyurun. Çox sağ ol. Sən çox böyük enerji aldın. Mən elə başa düşdüm ki, ondan sən öz enerjini ötürdüm sizə. Amma sizdən də nəsə uğurladım ha, onlar vasitəsilə. İnşallah, inşallah mesajınızı eşitdim, düşünərəm. Çünki biz insanların daxilini də eşidirik, zahirini də eşidirik. Və xoş olar. Sizi təbrik edirəm və bu yeni at ilə. At kimi olun. Köhlən atlar kimi olun. Qarabağ atları kimi olun. Dağ yamaclarına qalx, dağ zirvələrinə qalxmaqda heç vaxt nəfəsiniz kəsilməsin. Qələbə bizimdir. Necə ki 2020-ci ildə qələbə biz idi, 2021-ci ildə də qələbə Azərbaycan əskərinin də, Azərbaycan prezidentinin də, Azərbaycanlının də bizim təqvimimizindir və sizi təbrik edirəm. 2021-ci ilin 21 mart tarixində başlayan at ili ilə əlaqədar olaraq. Təşəkkür edirəm Həmid müəllim. Gözəl, maraqlı da doğrusu söhbət üçün, eyni zamanda gözəl enerji üçün. Bax, bu çox önəmlidir. Enerji çox önəmlidir. Mən düşünürəm ki, təbii ki, bizim danışığımızı qəbul edən və qəbul etməyənlər olacaq. Çox normal, amma hər nə olur olsun, özünüzün ruhunu sağlam, enerjinizi gözəl tutmağa çalışmalısınız. Mən düşünürəm ki, bir insan nə qədər gözəl, sürət olaraq nə qədər gözəl olur olsun, əgər onun enerjisi mənfidirsə, bu heç bir işə yaramayacaq və bir insan nə qədər sağlam olursa olsun, onun ruhu xəstədirsə, o da heç bir işə yaramayacaq. Ona görə də sağlam ruhlu, gözəl, enerjili olmağı arzu edirəm sizə. Göstərirdi radio.